bir neçə gün əvvəl İsrail rəhbərliyi İranın məxfi nüvə proqramının mövcudluğunu bəyan elədi. Masadın əlində İranın uranı zənginləşdirməsini təsdiqləyən yarım ton sənəd olduğu bildirildi. Bu informasiyanı İsrail rəhbərliyi ilk növbədə Amerika rəhbərliyi ilə bölüşdü və bu da görünür təsadüfi deyil. İsrail Amerikanı İranla nüvə razılaşmasından qoparmağa çalışır. Bütün bunların geniş ictimaiyyətə, mətbuat vasitəsilə açıqlanması isə əksər münaqişə bölgələrində olduğu kimi media fonunda hərbi müdaxiləyə hazırlığa bənzəyir. İransa bu gedişləri uşaq oyunu adlandırdı. Ermənistan hadisələri də İsrailə qarşı mübarizəyə hazırlıq tədbirlərinin tərkib hissəsi olaraq görünür. Ermənistanın İranla münasibətləri dostluq və əməkdaşlıq müstəvisinə çıxarması görünür qərbin diqqətini çox çəkir. Ermənistanda dövlət çevrilişi ərəfəsində bu ölkənin İranla Araz çayı üzərində iki su elektrik stansiyası tikmək haqqında razılaşma imzalaması da artıq sual altında qala bilər. Ermənistanın İranla yaxınlaşmasını istəməyən Amerika buradan İrana qarşı mövqe kimi istifadə etmək üçün münbit iqtisadi, hərbi siyasi şərait yaratmaq yolundadır. Yeri gəlmişkən, bu mübarizədə Amerikanın hədəflərindən biri də Rusiyadır. Birləşmiş Ştatların Aralıq dənizinin şərqində mövqelənən Harry Truman aviadaşıyıcısından Suriyaya vurduğu yeni zərbələrin əslində bu ölkədə qanuni razılaşma çərçivəsində hərbi əməliyyatlar aparan Rusiyaya hədəfləndiyi də aydın görünür. Ermənistansa müttəfiq məsələsində bir neçə cəhdə işləməklə sonda yəqin ki, qərbin İranla münaqişəsinin oduna yanacaq. Bəzi hərbi ekspertlər Ermənistandakı ixtişaşların nəticəsində başa keçə biləcək yeni rəhbərliyin İranla münasibətləri pozacağını proqnozlaşdırırlar. Rusiya ekspertləri isə bu ölkənin hərbi bazasının varlığı sayəsində təhlükəsizlik qazanan Ermənistanın Amerikanın bu ərazidən İrana qarşı istifadə edəcəyi təqdirdə münaqişə poligonuna çevriləcəyini deyirlər. Nəticə itibarilə bu gün Ermənistanda özgə əli ilə münaqişə ocağı yaradıb ətrafında qızınan Amerikanın izləri görünür.